Niyə vermirdilər sizə icbari tibbi sığorta ilə xəstə? O məsələ mənim üçün biraz çətindir. Ona görə o Mən problemi... o suala cavab verim. Bu işdən mən də məşğul olmuşam. Tibb institutunun rəhbərliyi, şəxsən rektor özü bu ilə bağlı çox ciddi cəhdlə çalışıb, müraciətlər edib. Yəni bütün elə əslində kollektivin özü də hamı maraqlıdır ki, ora xəstə daxil olsun. Rezidentlər boş qalmasın, işləsin. Çünki biz rezidentlər hazırlamalıyıq. Niyə eləmirdilər bəs? Niyə göndərmirdilər? Onu təbib göndərmirdi ora. Niyə? Çünki təbibə də heç kimin güc çatmır. Açığı müraciət də desələr də təbib göndərmirdi onu. Nə deyib göndərmirdi? Son vaxtlar bu tənqidlər, sözlər, deyimlər müəyyən qədər orada patok yarada bilər. Tədris cərrahiyyə, tədris terapiya lap pis gündədir. Həkimlər orada şikayət edirlər. Təbib Biz bu işin göndərmir? içindəyik. Bunu real demək lazım. Bu Azərbaycan, burada biz yaşayırıq. Biz tibb universitetin datasiyası əsasını işləyir. Siz bilirsiniz ki, o klinikanın bütün datasiyasını tibb universiteti verir. Halbuki, bayaq Sədrəddin mənim dedi, ölkənin ən yaxşı mütəxəssisləri, alimləri, elm, tədris sahəsində adı, sözü, nüfuzu olanlar oradadır. Mən ən azından bir 30'unu mən tanıyıram. İndi mən hələ bu sahənin adamı deyiləm. Niyə vermirlər? Səbəb nədir? Universitet klinikası necə sığortadan kənarda qala bilər? Niyə? Bu hansı məntiqlə izah olunur? Sənəd halda tibbi xidmət, əgər vətəndaşın hansı istiqamət üzrə müraciət etdiyi tibbi xidmətə uyğun olaraq, əgər o həmin xəstəxanada bu xidmət göstərirsə, həmin xəstəxanada yox, digər tabeli tibb müəssisəsində bu xidmət göstərirsə həmin müəssisəyə, yox, əgər onda da göstərmirsə, alternativ olaraq digər özəl və yaxud digər professor dediyi, yəni müəssisələrə göndərilir. Amma bununla bağlı hər hansısa məhdudiyyətin olduğunu düşünmürəm. İstənilən halda, yəni bu ümumiyyətlə göndərişlərin sayının azalması, həmçinin təbibin müəssisələrində olan xidmət sayının artırılması, həm genişləndirilməsi ilə bağlıdır ki, xidmətdə zəifdə olan... Bayaqdan deyirik ki, orada olan həkimə çox xəstə düşür. Burada da məlum olur ki, bu boyda klinika nəhəng bir binadır. Eləcə də terapevtik klinikada nəhəng bir binadır. Orada da çox yaxşı mütəxəssislər var. Mütəxəssislər boş qalıb, burada da bir xəstəyə, üzr istəyirəm, bir həkimə 30 dənə xəstə düşür. İstənilən halda, qeyd etdiyim kimi, bu tam mənim sahəm olmağı üçün fikir vermirəm, amma... Bilirsiniz onun səbəbi nədir? Bayaq siz o sualı dediniz, bax, doktor da deyildi ki, 35 xəstəyə mən baxa bilmirəm. Bu 35 xəstə yaxşı olmazmı? Birisi getsin tibb universitetinə, birisi özəl klinikaya, bütün klinikalar işləsin. Niyə eləmirik bəs? Deməli, burada korporativ maraq. Nədir korporativ maraq? Ona hər halda təbib cavab verməlidir. Həkim və müəssisə seçmək təbibin rəhbərliyi birinci öz klinikalarını təmin eləyirdi əvvəllər. Ondan sonra ikinci dərəcəli. Sizə kim dedi ki, siz ikinci dərəcəlisiniz? Bəli, amma biz birinci dərəcəliydik. Ona görə ki, tədris bizdədir, tibbin tədrisi, rezidenturası bizdədir, tələbəsi bizdədir. Birinci universitet klinikası təmin olmalıdır. Ondan sonra təbibin digər klinikaları. Orada xəstə az da olsa olar. Mən başa düşə bilmədim. O təsnifatı necə aparıbdır ki, bu mənimdir, ən çox mənə gəlsin. Bir xəstəyə, bir həkimə 40 dənə xəstə düşsə də, o həkim zülüm çəksə də, çəksin, amma ora getməsin. Bu prinsiplə işləmişik.